Ben verdiği Filyas, şehit verdiği Elbrus'un atasıyım. Allah şehitlerimize rahmet eylesin. Allah bizlere, bütün valideynlere sabır versin. Ben Tovuz rayonu aşağı kutu kendinde yaşıyorum. Benim kapımda su gelmir. Suyum yoktu. İki defa gitmişim. Su deresine deyiblər, su çekeceğiz, hala çekmiyor. Hala gelen yoktu. Deyib materialımız yoktu. Demişim materialı özüm alacağım. Gelin suyu çekin. O da yine gelmirler. Sonra iş istemişim. Benim işim yoktu. Bana hala da iş verim. 3 yıl geçir. Hala ben bir işin sahibi deyim. Mənim nə işim var, nə gücüm. Mənim elə bütün günüm bu qəbristanlıqda keçir günüm. Xahiş edirəm, mənim bu müraciətimə baxasınız. Mən işsizəm, qapımda suyum yoxdur, içməli suyum yoxdur mənim. Heç kimdə baxmır. Bir dəfə iki evə getmişəm, su idarəsinə müraciət eləmişəm. Deyiblər ki, hə, ayda düzələcək, yaxşı olacaq. İkinci səbəbdən deyib materialımız yoxdur. Demişəm, materialı özüm alıram. Materialı özüm alıram, gəl oradan da qaz, mənim suyumu ver. Nə, bir ay keçirdi, su gəlmir. Su yoxdur. Mən suyu maşınla gətirirəm. İş də istəmişəm, iş də deyir ki, sizdə iş yoxdur. İşimiz yoxdur. Bizim verəcək sizə işimiz yoxdur. Mən bilmirəm kimə müraciət edeyim. İşim yox, su yox və mən nə qarım, nə tər edeyim. Bu cürə oğlu mən, nə tər mən vətən üçün vermişim, bu yetişdirdik, vətəndə qurban verdik. Və bunun hörmətidir, mənə qarşı eləyirlər. Çox sağ olun. Sağ olun.